Dəyərli izləyicilərim, Allahın salamı olsun sizlərə. Çox təcili izləyin. Çox-çox təcili. 3 otağa düzəlmə, 82 kvadrat, kupçalı, düz harda? Düz girişdə. Xırdalanın girişində. Qiymətini deyəcəm. Əvvəlcən deyirəm qiymət. 82 kvadrat, kupçalı, ipoteka yararlı, düz Xırdalanın girişində 117 min manat. Bu qiymətə qardaş ola bilməz. Heç kim çıxarda bilməz. Çıxarda bilən varsa, varsa bu qiymətə gəlsin desin var. 82 kvadrat 3 otağa düzəlmə. Deməli, fırlan bir dənə Kərbəlayı zəhmət olmasa. Bura bizim giriş hissəmizdir. Bax, damofonuna qədər hər bir şeyi var. Burada bizim bax belə bir hamam, sanuzel hissəmizdir. Bax, burada bizim bir otağımızdır. Burada bizim deməli bir otağımızdır. Qardaşım, başına dönüm. Tələssə, nə istəyirsən bundan? Kərbəlayı, sən də dinlən də, bir sənin də səsin çıxsın. Bax, bundan artıq deyilim 117 min manata 82 kvadrat qardaş ola bilməz. Kupçalı ipoteka yararlı düz Xırdalanın girişində. Kərbəlayı, bir dənə üçüncü otağımıza göstər zəhmət olmasa. Ev sahibi köçdüyünə görə burada yəni əşyalar yığıb belə, yəni bunlar hamısı biraz belə dağınıq görsənə bilər. Evdən köçə köçdü, yəni ona görə çox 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 təcildir. Gəl daxil olaq mətbəx hissəsində sizlərə göstərim. Bu da bizim mətbəx hissəmizdir. Kermaqranit olan bütün hissələr istipoldur. İstilik sistemimiz kombidir, mətbəx mebeli. Bax bu da qardaşım, bax. Bu da bizim belə bir eyvan hissəmizdir. Bax geniş. Keçək qonaq otağına, tamamlayım videonu. Düz Xırdalanın girişində Rahat Market olan kompleksdə, düz Rahat Marketin üstündə 2 otaqdan 3 otağa düzəlmə 82 kvadrat, cəmi cümlətanı 117 min manat. Allah alana da, satana da xeyir versin inşallah. 114 əmlak olaraq hər birinizin xidmətindəyik.